Anam xəstə olanda namusumdan başqa hər şeyimi verməyə hazır idim. Bu sözləri müğənni Zemfira İbrahimova qonaq olduğu həmin zaur proqramında deyib. Yenə də bu cümləni təkrar edirəm. İnsan ailə də qura bilər, yoldaşdan da tapa bilər, övlad da dünyaya gətirə bilər. Amma mən düşünmürəm ki, kimsə bir ana olar, ikinci bir ana ola bilməz. Sözlərini deyən ifaçı, anasının sağ qalması üçün hər şeyini verməyə razı olduğunu bildirib. Qeyd edək ki, ifaçının anası Ceyran xanım koronavirustan dünyasını dəyişib.